Ölkə rəhbərliyinin həyata keçirdiyi qətiyyətlər və cənab prezident İlham Əliyevin müxtəlif sahələrdə qətiyyətli qərarları daxili və xarici siyasətini təməllə nü təşkil edir və müsbət qarşılanır. Bu sahələrdən biri də ölkə daxili iqtisadiyyatdır. Heç şübhəsiz ki, ölkə rəhbərliyinin bu sahədə qərarları ölkə daxilində qida, ərzaq və bu kimi qiymətlərin sabitliyini qorumaqdadır. Lakin buna baxmayaraq, suyny qiymət artımı, necə deyirlər, dələduzluq edərək bu fürsətdən istifadə edənlər də az deyil. Buna Vivibeybətdəki balıq evlərinə misal gətirsək, yanılmarıq. Vivibeybətdəki balıq evləri vətəndaşları necə soyur? Menyuda balığın qiyməti 18 manat fərqlə göstərilir. Vivibeybətdəki balıq üzrə ixtisaslaşan restoranlarda əhalinin kütləvi aldadılması prosesi həyata keçirlər. Azinform əməkdaşı bu narazılıqlardan birini yerində zaraşdırıb. Həmin ərazidə yerləşən Bülbül adlı restoranın menyusundakı qiymətləri diqqət edək. Məsələn, balıqların birinin qiyməti 8.25 manat kimi göstərilir. Müştəri 2 balıq sifariş edirsə, restoran bu qiymət arasında ürəyi istədiyi qaydada hesablama aparır. Buna etiraz edəndə bizdə belədir cavabı verilir. Restoran qiyməti balıqların böyklüyünə görə müəyyən edirsə, onda niyə hər bir balığın çəkisini və qiymətini ayrı-ayrılıqda yazıb təqdim etmir? Cavab aydındır. Elə olanda müştəri daha kiçik ölçülü balıq sifariş edir və hesablamanı dəqiq apara bilər ki, bu da restorana sərf etmir. A la inform restorandaşı qiymət öz başın alıqları təqdim edir. Ümid var ki, İqtisadiyyat Nazirliyi bununla bağlı müvafiq araşdırma aparacaq və müştərilərin kütləvi aldadılmasına son qoyacaq. Cinarə Seydova, Hüseyn Hüseynov, Azinfom.